Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əməkdar artist Aybəniz Haşimova sosial şəbəkədə yazıb. Müğənni blogger qızı Aynişan Quliyeva ilə bağlı paylaşımında onun ad gününü təbrik edib. Axı necə unuda bilərəm həyatımın ən böyük sevgisinin doğulduğu günü, saatı, ana. 20 Mart'dan 21 Mart'a keçən gecə 1991-ci il, gecə 01:30-da sən demən illərdən sənə gəlirmişəm səndən, özümdən xəbərsiz. Sən demən elə səni sevmək üçün gəlmişəm dünyaya səndən, özümdən xəbərsiz, əslində belə bir imkanım olsaydı, bu dünyanın əsl üzünü tanısaydım, nə səni gətirərdim bu dünyaya, nə də ki özüm gələrdim, amma nə edək? Daha gəlmişik. Bəlkə yaxşıların xətrinə gəlmişik, nə bilim. Bəlkə xatirlər xatirinə bağışlamalıyıq bu dünyanı, nə bilim. Əsas odur ki, ömrümdə sən varsan. Yaradandan ən böyük mükafatım, ey yavrum. Bir ricam, nəsihətim, son arzum, xoşbəxt ol.